نريد نتكلم عن بعض المواضيع، منها الموضوع الأول ما يهم الساحة اليوم الواقع. يعني شخصياً bugün inşallah bir neçə mövzuya toxunmaq istəyirik. Birinci toxunacağımız mövzu hansı ki, bugünkü gün sahədə, yəni müsəlmanlar arasında əsas insanları düşündürən birinci mövzu o mövzudur. Korona. Korona virusu var. Əvvələn, labud ən nubtil i'tiqadəl cahiliyyə, ləənəhum kanu fil cahiliyyə yə'təqidu ənəl mərəz huvəlləzi yəntəqil bidəti. Nəam. Biz bu xəstəlikdən danışanda ən birinci bir müsəlman olaraq hər şeydən öncə cahiliyyə inanclarını kənara atmalıyıq. Fəqat batil etməliyik. Çünki cahiliyyə dövründə onlar etiqad edirdilər ki, xəstəlik öz özlüyündə, öz özlüyündə xəstəliyin özü keçicidir. Qala Nəbi sallallahu əleyhi və səlləm la adva, yəni al-marad la yentəqil bi zati, yentəqil bi iznillah subhanahu wa taala. Peyğəmbər sallallahu əleyhi və səlləm hədisdə deyir ki, xəstəlik keçici deyil. Yəni, xəstəlik öz özlüyünə, öz gücünə xəstəlik keçə bilməz. Əgər xəstəlik birindən başqasına keçirsə, bu Allah Azza və Cəllənin izni ilə olur. Əl-Thani İbn-ül Qayyim rəhməllahu ta'ala yəqul, kül mən qəddəm məxafət şey alə xəvfihi min Allah xəvvəfəhu Allahu bih. Yəni, mədə? Yəxaf min korona əkthər min xəvfi min Allah يسلط عليه هذا المرض، يخاف من الجن اكثر من خوفه من الله. ها وانه كان رجال من الانس يعوذون برجال من الجن، النتيجه فزادوهم رهقا. İkinci məsələ odur ki, İbn Qayyim rahimehullah gətirir ki, kim bir hər hansı bir şeyin qorxusunu Allah azza və cəllənin qorxusundan üstün tutarsa, yəni o şeydən Allah azza və cəllədən qorxduğundan daha çox qorxarsa, Allah azza və cəllə həmin şeyi onun üzərinə musallat edir. Bu qayda olaraq bir qeyd gətirir. Məsələn, kim ki, məsələn, deyək ki, koronadan, Allahdan qorxduğundan daha çox qorxursa, Allah azza və cəllə onun üzərinə bu xəstəliyi musallat edir. Və yaxud kimsə, məsələn, cindən qorxur ki, cin ona toxunar, Allahdan qorxduğundan daha çox cinlərdən qorxursa, nədir? Allah Teala onun üzərinə o cinni müsallat edir. Necə ki Allah Teala Quranda cin surəsində buyurur ki, insanlardan bir qismi cinlərdən bir qisminə sığınırdı. Onlardan qorxduğu üçün ona sığınırdılar. Yəni Allah onların qorxusu daha da artdı. Əs-salih men allazi yahfizuna men. Üçüncü məsələ, bizi qoruyan kimdir? Al-kamamat. Yəni bizi bu insanların taxtığı maskalar mı qoruyor? At-tat'im və yaxud insanların istifadə etdiyi peyvənd mi qoruyor? La. İhfazillah yahfaz. Xeyr, bunların heç biri yəni əslində yəni bizi qoruya bilməz. Biz Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, sən Allahı qoru ki, Allah da səni qorusun. Qaddar Allah subhanahu wa ta'ala alayka'l marad, maza tasna? Tasbir, tahtasib. Əgər oldu ki, Allahın qədəri insanın başına bu xəstəlik gələrsə, onun borcu nədir, edəcəyi şey nədir? Səbr eləmək, səbr etməli və buna görə əcrini də Allahdan ummalıdır. Və hədə lə yəmin ənə nəxud bil əsbəb. Amma bu o demək deyil ki, insan səbəblərdən tutmur. Yəni səbəblərdən tutmağa bu maniə olmur, səbəblərdən tuta bilərsə. Təti bir rüqyə. Yəni rüqyə istifadə edilsə, məsələn, insan şərif rüqyədən istifadə eləməklə. من أهم ما يكون والله أعلم نزلنا هذا المنزل الآن أو أنت نزلت بالطائرة إلى دولة من الدول مثلا نعم ماذا تصنع؟ يعني همشين سبب لردن مثلا مثلا biz burada toplaşmışız buraya geldi veya bir insan her hansı bir ülkeye gitti tayara ile o ülkeye indi. تقول أعوذ بكلمات الله التامات من شر ما خلق. تقول هذا الدعاء دعاء مختصر. Ya insan bir yere inende, bir yere gidende ne diyorsan, diyorsan ki أعوذ بكلمات الله التامة من شر ما خلق. التامات من شر ما خلق. Yani Allah Teala'nın yaratıklarının şerrinden onun kamil kelimelerine sığınırım. Bu zikir eliysen, kısaca bir zikirdi yani. لا يضرك شيء لا من الجن ولا من الإنس ولا من الدواب ولا من الحياة ولا من الأمراض حتى ترحل من هذا المنزل. هذا خبر الصادق المصدوق عليه الصلاة والسلام. Peygamber sallallahu aleyhi ve sellem'in bize verdiği habere göre kim bu zikri ederse, bir yere inerse, bir yerde oturarsa, toplaşarsa, bu zikri ederse ona hiçbir şey, o yeri terk edene kadar ne insan, ne cin, ne hastalık, ne vahşi hayvanlar,
ne zehirli hayvanlar ona hiçbir şey zarar verebilmez. Ta ki o yeri terk edene kadar. Yani burada doğru danışan ve tasdiklenen olan Resulullah sallallahu aleyhi ve sellem bize buna haber verir. Vallahu alem. Bizim Allah.